İki gün bundan qabaq eşitmişik ki, atama 311.3.2 maddəsini açıblar. Nəyə görə? Ölüm, atam da bunu eşidəndən sonra məhkəməyə etiraz aksiyası eləyib, ölüm aclıq aksiyasına başlayıbdır. 3 gündür atam acdı, susuzdu, 60 yaşı var, xəstədir, ağır 5 xəstəlikdən əziyyət çəkir. Atamın ölümünü istəyirlər. Atamın ölümü onlara nə verəsidir ki? 60 yaşında xəstə adama ölüm düşürmü? Elə ondan sonra ağır cəza versinlər də, öldürsünlər. Niyə öldürmürlər? Atan sözünüzü günahkar bilirsiniz? Xeyr, mənim atam günahkar deyil. Çünki mənim atam üçüncü şəxsdir. Əsas şəxs sədirdir, sədrin müavinidir. Sədir saxlanılır, atam kimi o günahın boynuna alıb. Qərara qol çəkib, amma mənim atam qol çəkməyib. Çünki mənim atam günahkardır. Heç bir arayışda, 331 arayış deyirlər. Həmin arayışın heç birində mənim atamın nə imzası var, nə peçatı var. Çünki mənim atam onun məsuliyyətini daşımır. Sadəcə olaraq gələn vergiləri yığıbdır. Sədr nə deyirsə, digər işçilər ona tabidir. Harada görünübdür ki, kollektivin başında dayanan adam, o icazəsi olmadan, onun yerdə qalan kollektiv ona icazəsiz iş görsün, harada görünüb, hansı qanunda yazılıbdır. Həyətimizin qarşısı alınmasa, bizim atamızın başına bir iş gəlsə, biz dayanası deyilik. Bütün orqanlara, başda prezident olmaqla hamısına müraciət eləyəcəyik. Çünki bizim atamız günahsızdır. Bir baxsınlar da, açsınlar, baxsınlar, bələdiyyədən gedib soruşdursunlar, görsünlər ki, günahkardır ya yoxdur, neçə ilin dövlət işçisidir. Hansı oğurluğu eləyibdir? Hansı qanunsuzluğa yol veribdir? Nəyə görə? Hazırda tələbiniz nədir? Hazırda tələbimiz odur ki, həmin statiyaya təzədən baxılsın, bizim atamıza azadlıq verilsin. Çünki bizim atamız günahsızdır. Qəti şəkildə günahsızdır. Mümkünsüz şeydir, orada qalası adam deyil. Öləndən sonra meydini verərlərsə, hə, nə olar, gözləyərik. Nə problem? Heç adam öldürənə 15 il iş kəsirlər. 7 ildən 12 ilə nə deməkdir? Prezident nəticə çıxartsın, baş prokuror nəticə çıxartsın, insan haqları nəticə çıxartsın. Hamı nəticə çıxartsın ki, belə bir şey ola bilərmi? Bir insanı öldürmək olarmı? Dövlətin bu gözəl günündə biz sevinə bilmirik. Niyə sevinə bilmirik ki? Bizim ürəyimiz qanaqlı. Siz bizim atamızı aparıb qatmışsınız ora, özünüzdəki deyirsiniz belə. Nətər yana, 60 yaşı var, 10 ildə iş verəsiniz, 70 yaşında bizə verəsiniz, iş bəlkə də iş gəldi, gəlmədi. Səbəb nədir? Mən başa düşürük, arayış verib, səhv eləyib. Ax, bu arayışda heç bunun işi, əməli yoxdur. Nə imzası var, nə peçatı var, hansı haqla? Ayda 30 man, deyirlər ki, 30 manata arayış satılıb. Geçsin bizim qəsəbədə. Atam göyə gedirmiş, qapı-qapı düşürmüş, adam yığırmış. Arayış alırmış, xeyr ola, çağırırmış ki, gəl bizə arayış verirəm sənə. 30 manata sənə arayış satıram. Birinci arayışın qiyməti 30 manat deyil. İkincisi də gəlin, biz tərəfdə yaşayan, hansı ki, Binəqədi ərazisidir, mənim atam işlədiyi ərazidir. Gəlin orada mağazinlərdən soruşun, hansı ki, işləməyə icazə verilmiş yerdən soruşun, görün, 30 manata satıbdır, mənim atam satıbdır, əsas məsələ odur. Bələdiyyədə hər gün zibil pullarının yığılmasında, hər gün və zibilin daşınmasına 611 manat pul lazımdır. Bu karantin dövrü başlayanda da prezident bütün bələdiyyələrə, icra hakimiyyətlərinə müraciət elədi ki, imkansız ailələrə kömək eləyin. Mənim 60 yaşında qoca atam düşüb qapı-qapı hamıya yardım paylayırdı. Düzdür, yardım paylayırdı. Həmin yardımın pulu hardan gəlirdi? Bu bələdiyyə hardan maliyyələşirdi? Hamısı həmin ərazidən yığılmış zibillərin pulu ilə maliyyələşir. Digər kommunal xərclərlə maliyyələşir. O 611 manat hər gün zibilin puluna yığılması hardan gəlir? Bax, o sualı verirəm, hardan gəlir? Bunu hansı belə, kim cibindən qoyar 611 manatı hər gün, hansı sədir qoyar? Bu hamısı onların hesabına yaranıbdır. İndi baxın, görün, haqq nədir, ədalət nədir? Bu boyda, budur mu bunun işinin nəticəsi? 60 yaşında qoca kişi dili ağzında yana-yana, o küçə sənin, bu küçə mənim, sizin zibil pulunuzu yıxsın, sizin kommunal xərclərinizi yıxsın, dövlətə xidmət eləsin, axırda da nəticəsi bu olsun. Heç oğru olsaydı, quldur olsaydı, heç belə də onun qiyməti belə olmazdı.
100 əziyyətlə yazıb, 93-cü ildən bu insan əziyyət çəkir. Elə qulduruydusa, elə baş kəsən idisə, elə gedərlə yaxşı vəzifədə işləyərdi. Ta bugünkü gündə tutulmazdı da. Gəl bir onun yaşayış şəraitinə bax. Anam xəstədir, şəkər xəstəsidir. Evində hər ay onun orada saxlamaq üçün bilirsiniz nə qədər maliyyə xərci lazımdır? Bunların hamısı hardan gəlir? Biz nə bank yarırıq, nə yeyirik qardaş? Bunlar hamısı hardan gəlir? Bu insanı saxlamaq lazımdır. Öldürmək istəyirlər, öldürsünlər, meydini versinlər. Amma bunu da bilsinlər ki, bizim atamızın başından bir tük əsik olsa, bütün dövlət orqanları bilsin. Heç bir, hansı ki o statiyanı atama verən müstəntiq ömrünün axırına qədər bu cəzadan qaça bilməyəcək.